İşğaldan azad olunan ərazilərə vətəndaşların qayıdışı xüsusi proqram əsasında həyata keçiriləcək. Bunun üçün artıq dövlət tərəfindən bir sıra layihələrin həyata keçirilməsinə başlanılıb. Azad olunan ərazilərdə bu layihələrin reallaşması ora qayıdan vətəndaşların yaşayışı üçün əlverişli imkanlar yaradacaq. Bunu Reala Millət Vəkili Vüqar Bayramov dedi. Bildirdi ki, artıq həmin ərazilərdə aidiyyatı qurumlar tərəfindən bir sıra işlərə başlanılıb. Böyük qayıdış planına uyğun olaraq, təbii ki, gözlənti onlar ibarətdir ki, bütövlükdə yaxın illərdə şəhər və kəndlərimizin bərpası və yenidən qurulması həyata keçiriləcək və bu sistemli şəkildə eyni zamanda beynəlxalq standartlara uyğun olaraq şəhərlərin və kəndlərin bərpasının reallaşması gözlənilir. Xüsusən nəzərə alsaq ki, Smart City, yəni ağıllı şəhər, Smart Village, ağıllı kənd modelləri, prinsipləri çərçivəsində şəhər və kəndlərin salınması gözlənilir və bununla bağlı artıq işlər həyata keçirilir və təbii ki, bu imkan verəcək ki, informasiya texnologiyasını istifadə etməklə ağıllı şəhər və ağıllı kəndlərin salınması və vətəndaşlarımızın məskunlaşdırılması həyata keçirilsin. Bu zaman bu təbii ki, imkan verəcək ki, həm nəqliyyat, həm kommunal xidmətlər, həm digər fərqli xidmətlərin monitoringi, eyni zamanda elektron kommunikasiya texnologiyasını istifadə etməklə formalaşması həyata keçirilsin. Bu, həm də təbii ki, həmin şəhər və kəndlərimizdə yaşayan vətəndaşlarımızın hökumət qurumları ilə əlaqəsinin genişləndirilməsi və vətəndaş məmur elektron ünsiyyətinin formalaşmasına imkan verəcək. Bizə təbii ki, inkişaf idarəetmə modelinin formalaşması baxımından vacibdir. Cənab Prezident qeyd etmişdi ki, işğaldan azad olunan rayonlarımızda formalaşacaq inkişaf modeli sonraki dövrlərdə digər rayonlarımıza transfer olunacaq. Bu deməkdir ki, həmin ərazilərimizin bərpa və yenidən qurulması, həm də təbii ki, onların menecment, beynəlxalq standartlara uyğun olaraq formalaşacaq ki, bu da təbii ki, ağıllı şəhər və ağıllı kənd layihələrindən geniş şəkildə istifadə edilməsi anlamına gəlir. Millət vəkilinin sözlərinə görə azad olunan ərazilərin yenidən qurulması üçün 4 konsepsiya hazırlanıb. Bu da ora qayıdacaq vətəndaşlarla bərabər həmin ərazilərdə sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərə də bir sıra güzəştlər tətbiq ediləcək. Təbii ki, həmin ərazilərimizdə məskunlaşan vətəndaşlarımız üçün də biz güzəştlərin tətbiq olmasını təklif edirik. Bu, təbii ki, məskunlaşma prosesinə xüsusi töhfə verə bilər. O baxımdan xüsusi təşviq paketinin hazırlanıb təsdiq ediləcəyi gözlənilir. Bu həm investisiyanın, həm də məskunlaşmaqdan sonra vətəndaşlarımızın daha asan işlə təmin olunmasına imkan yaradacaq. Və nəticə itibarilə gözlənti ondan ibarətdir ki, biz məskunlaşmadan sonra və bütövlükdə yaxın dövrlərdə işğaldan azad olunan ərazilərimizdə kifayət qədər çoxlu sayda yeni şeylərin yaradılmasını müşahidə edəcəyik ki, bu da təbii ki, həmin ərazilərimizin iqtisadi potensialının artırılması və məşğulluğun təmin edilməsinə imkan yaradacaq. Dədə-baba yurtlarına qayıtmaq arzusu ilə yaşayan sakinlər də ərazilərin bərpası başa çatan kimi öz yurtlarına qayıdacaqlarını deyirlər. Xoşbəxtdir ki, bugün artıq biz bir bəxtəvər Şuşalı kimi danışırıq. Nə xoşbəxtdir ki, bugün artıq məcburi köşkün sözü bizim hər birimiz üçün bir tarixə çevrilib. İlk öncə bu fəxarətli anları yaşatdığı üçün cənab Ali Başkomandanımıza, müzəffər ordumuza, şücaətli Azərbaycan xalqına dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Bəli. Gözlədiyimiz o möhtəşəm an yaxınlaşıb. Biz qayıdırıq, doğma torpaqlarımıza qayıdırıq və qayıdışımız çox möhtəşəm olacaq. Çünki bizim Ali Başkomandanımız bugün bu zəfəri, qələbəni bizə yaşadıbsa, biz bilirik ki, tezliklə bizi də o torpaqlara köçürdəcək. Və həmin biz o torpaq sevincini yaşayacağıq və bizim şəhid torpaqlarımız bugün azad olunub, artıq şəhidlikdən qurtarıb. Biz məktəbimizi şəhid məktəbi adlandırırdıq, şəhid torpaqlar, şəhid yollar, artıq onlar diriliblər. İnşallah biz həmin torpaqlarda yaşamağa, yaratmağa, getməyə hazırıq. Və mən bunu tam əminliklə məcburi köşkünlər adından deyirəm. Qeyd edək ki, azad olunan ərazilərdə böyük qayıdış planının ilkin mərhələsi uğurla davam etdirilir.